Hər vaxtınız xeyir olsun YouTube kanal izləyicilərim. Bugün mən sizə gözəl bir ev təqdim edirəm. Ev yerləşir Abşeron rayonu Məhəmmədli qəsəbəsində, Məhəmmədidə təzə açılmış tam stora yaxın yolun sağ tərəfinə düşür. Yola yaxın, yoldan bir 100 metr məsafəsi olan 3 sotun içərisində 6 12 daş kürsüdə 6 da otaqları olan gözəl bir şəxsi tikilimiz satışdadır. Evin hər iki tərəfinə keçid mümkündür. Sənəd kupçadır, ipotekaya da yararlıdır. Evin birinci mərtəbəsidir. Mətbəx mebeli bax belə qalır. Bir dənə də belə otaqdır. Uşaq oynamaq üçün, nə bilim, özünüz istifadə eləyərsiniz. Orada podvaldır, yəni qurudur podvalı, göstərim sizə. Görürsünüz, quru ərazidir. Kupçası da var. Keçək evin ikinci mərtəbəsini sizə təqdim edim. 12 daşda inşa olunub, şəxsi özü üçün tikilmiş evdir. 2 ildən çoxdur tikinti olunub, noldan özləri üçün tikiblər. Türkiyə köçdükləri üçün, yəni bu ev ikinci ev kimi istifadə olunub. Hazırda da burada yaşamırlar, arada gəlirlər. İkinci ev kimi istifadə olunub. Polo, laminat, noldan özləri üçün şəxsi kəmər, beton, qoşadaş hamısı mövcuddur. Sağda evin qonaq otağı yerləşir. Dairəvi qoşadaşla inşa olunub. İstilik sistemi kombidir. Sağda bir dənə belə bir yataq otağıdır. Bu yataq otağının dəsti qalır. Solda ikinci yataq otağıdır. Sanitar qovşağı evin içərisində yerləşir. İstipol, aksesuarları quraşdırılıb hazır vəziyyətdədir. Və keçir evin mətbəx hissəsinə. Mətbəx mebeli də satış zamanı qalır. Membrandır. Terasa çıxışı var. Keyfiyyətli evdir. Sənəd kupça. Qiymət 150 min manata deyilir. Endirimi olacaq səhifədən gələn alıcıya. Tələsin, qalan ev deyil. Qışdan da qabaq bu ev mənə satışa çox 175-nə qoymuşdu xanım. İndi pula ehtiyac olduğuna görə 150 mindən satışa qoymuşuq. Təcili satılır. Real alıcıya endirim olunacaq.